Bismillahirrahmanirrahim. Qardaş sual verir ki, Selamun aleyküm və rahmetullah. Yaşar qardaş, sufilər deyəndə kimlər qəsd olunur? Yəni, o kəslər ki, yəni, zühd həyatını keçirlər, yəni, dünyadan özlərini uzaq tuturlar və nə deyirlər, uydurma, yəni, ibadətlər özlərindən ixtira edib, onunla Allaha yaxınlaşdıqlarını iddia edirlər. Bunlarda yoxsa başqa tərif var, buna sıxıyardı zəhmət olmasa. Bax, belə sual verir qardaş. Ümumiyyətlə, sufilər bəllidir. Yəni, bir zəlalət, İslamda olan zəlalət firqələrindən biridir. Və onların meydana gəlməsi 3-cü əsrdən sonra baş vermişdir və Peyğəmbər sallallahu əleyhi və səlləmin xeyirli nəsil və ya xeyirli nəsillər olaraq vəsf etdiyi 3 nəsil sahabələr, tabiinlər və tabi tabiinlərin nəzdində o zaman, yəni o vaxtı ümumiyyətlə belə bir firqə, belə bir təriqət, belə bir məzhəb məruf deyildi, tanınmazdı. Necə ki, bunu Şeyxülislam İbn Teymiyyə rahimehullah Məcmul Fətava adlı fətvalar toplusunda deyir ki, 11-ci cild 5-ci səhifədə Əmmə ləfsu sufiyyə fə innəhu ləm yəkun məşhuran fil qurunil sələsə innəmə uçduhirə təkəllümü bihi bəğdə zəlik. Şeyxülislam İbn Teymiyyə rahiməhullah buyurur ki, amma sufilik, sufiyyə kəlməsinə, ləfsinə gəlincə bu üç nəslin zamanında məşhur olmamışdır. Üç nəslin, yəni sahabələr, tabiinlər və tabi tabiinlərin zamanında məşhur olmamışdır. O yalnız, yəni ondan sonra, yəni bu üç nəsildən sonra meydana gəlmişdir. Şeyxülislam İbn Teymiyyə Məcmul Fətava 11-ci cild 5-ci səhifədə bunları qeyd etmişdir. Amma sufi kəlməsinin mənşəyinə gəlincə bu barədə çeşidli rəylər, fikirlər vardır. Lakin ən qüvvətli olan necə ki Şeyxülislam İbn Teymiyyə buyurur və ya ən səhih olan onların suf, yəni yundan parça geymələridir və bunların da yəni belə olmasını, yəni bunu sufilər nərdən götürüblər, hardan götürüblər? Bunlar götürüblər, deməli, nəsranilərdən, nəsranilərin nəzdində olan ruhbanlar, o zaman ruhbanlar bu cür yundan parça geyərdilər, yundan paltar geyərdilər. Üst paltarı olaraq yundan libas geyərdilər və sufilər də nəsranilərdən bu əməli götürmüşlər və özlərini bu cür adlandırmışlar, yəni sufi adlanmasının səbəbi barədə çeşidli rəylər olsa da, necə ki Şeyxülislam İbn Teymiyyə deyir, lakin səhih olan budur ki, bu yundan parça geyinməyə nisbət olunmaları səbəbindəndir. Necə ki Şeyxülislam İbn Teymiyyə buyurur ki, Məcmul Fətava adlı fətvalar toplusunda 11-ci cild 195-ci səhifədə və ismu sufiyyə هو نسبة إلى لباس الصوف هذا هو الصحيح وقد قيل إنه نسبة إلى صفة الفقهاء وقيل إلى صوفة ابن آد ابن تنجة قبيلة من العرب كانوا يعرفون بنسك وقيل إلى أهل الصفة وقيل إلى الصفا وقيل إلى صفة və qilə ilə saffil müqaddəm beynə yədəyilləhi tealə və həzihil əqvalə daifə fə innəxu ləv kənə kədəlik ləqilə safiyyü əv səfəiyyü əv səfiyyü əv sufiyyü və ləm yəqul sufiyyün. Şeyxülislam İbn Teymiyyə buyurur ki, sufi kəlməsinin adına gəlincə, yəni kəlməyə adına, adlanmasına gəlincə bu səhih olan görüş budur ki, bu onların
yun parçadan libas geyinmələrinə nisbət olunmasıdır. Və həmçinin demişlər ki, bu fəqihlərin saf olanlarına nisbət olunmalarındandır və ya demişlər ki, deməli, ərəblərin qəbilələrindən olan Sufa İbni Ad İbni Təncaha nisbət olunmalarındandır. Hansı ki, onlar tanınırdılar, deməli, qurban kəsmələri ilə və ya həcc etmələri ilə və həmçinin deyilmişdir ki, onlar yəni əhli Suffa, yəni Mədinədə olan Peyğəmbər sallallahu əleyhi və səlləmin zamanında əhli Suffaya nisbət edilmələri səbəbindəndir. Həmçinin deyilmişdir ki, Saffa deməli saf olmaları səbəbindəndir bu adın mənşəyi. Həmçinin demişlər ki, saf və ya nisbət olunmalarındandır və ya demişlər ki, birinci səhvə, yəni Allah, uca Allahın qarşısında dayanan birinci səhvdən olduqları üçün bu cür adlanmışlar. Lakin bu rəylərin hamısı zəifdir. Ona görə ki, əgər belə olmuş olsaydı, həmçinin Sufi və ya Səfai və ya Safvi və ya Safi deyilmiş olardı və Sufi deyilmiş olmazdı. Bax, Şeyxülislam bu kəlmənin mənşəyinin səhih olan sözünün Sufi kəlməsinin onların nəsranilərdən götürdükləri, yəni adət olaraq sufdan, yəni yundan, libas parçadan paltar geymələrinə nisbət olunmaları səbəbindəndir. Şeyxülislam İbn Teymiyyə rahimehullah Məcmul Fətava adlı fətvalar toplusu 11-ci cild 195-ci səhifədə bunları qeyd etmişdir. Amma onların əqidələrinə gəlincə, təbii ki, onlarda bir çox etiqadlarında, yəni bir çox zəlalətlər vardır. Həm zikirlərdə, həm ümumiyyətlə Allaha təvəssüldə və s. Vəhdətül-vücud etiqadı və s. Yəni hüluli etiqadı, məsələn, onların nəzdində çeşidli etiqadlar, zəlalət etiqadları vardır ki, bununla onlar zəlalətə düşmüşlər və Peyğəmbər sallallahu əleyhi və səlləmə gətirdiyi, nazil olduğu səhih olan dindən sapmışlar və zəlalətə düşmüşlər. Müxtəsər bu qədər. Allah bilir. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuh.